Gəncə Regional Mədəniyyət İdarəsinin təşkilatçılığı Gəncə Şəhər İcra Hakimiyyətinin və Yeni Azərbaycan Partiyasının Gəncə Şəhər Təşkilatının dəstəyi ilə Gəncədə Milli Qurtuluş Gününə həsr olunan Piyanoçular Festivalı keçirilib. Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarətlə başlayan tədbirdə Azərbaycan tarixinə qızıl hərflərlə yazılan xalqımızın taleyində böyük əhəmiyyəti olan 15 iyun tarixinin mahiyyətindən danışılıb. Heydər Əliyev və Azərbaycan musiqi mədəniyyəti mövzusunda təqdimatdan sonra Gəncə Şəhər Uşaq İncəsənət Məktəbinin, Şəhər Uşaq Musiqi Məktəblərinin, Samux rayon Sərkər kənd Uşaq Musiqi Məktəbinin müəllim və şagirdlərinin, əməkdar artist Kəmalət Ağzadə və əməkdar mədəniyyət işçisi Mehbarə Cəfərovanın ifasında musiqi nömrələri səsləndirilib. Festivalda fəallığı ilə fərqlənən müəllim və şagirdlər fəxri fərmanlarla təltif ediliblər. Milli Qurtuluş Günü münasibətilə Naftalanda reallaşan tədbir Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət xatirəsinə ehtiramla başlayıb. Şəhər İcra Hakimiyyətinin başçısı Vüqar Novruzov ümumi liderin vətəni və xalqı qarşısında əvəz olunmaz xidmətlərindən söz açıb. Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuzun 44 günlük müharibədə qazandığı zəfərə diqqət çəkib. Azərbaycanın müstəqil dövlət olaraq dinamik inkişaf eləyərək qazandığı uğurlarla dünyada söz sahibi olan gücə çevrilməsi danışılıb. Məktəblərin ifasında Milli Qurtuluş Günü Azərbaycanın Xilas Günüdür mövzusunda ədəbi bədii kompozisiya nümayiş etdirilib. Şəhər İcra Hakimiyyəti tərəfindən 15 iyun Milli Qurtuluş Günü münasibətilə bir qrup iştirakçı fəxri fərman və təşəkkürnamələrlə təltif olunub. Samuqda Milli Qurtuluş Gününə həsr olunan konferans ümumilli lider Heydər Əliyevin abidəsini ziyarətlə başlayıb. Rayon İcra Hakimiyyətinin başçısı Ali Qocayev dahi şəxsiyyətin 1993-cü il iyunun 15-də Azərbaycanda hakimiyyətə gəlişini dövlətçilik tariximizin şanlı səhifəsi adlandırıb. Ulu Öndərin özünə məxsus siyasi idarə etmə qabiliyyəti, qətiyyəti, uzaq görənliyi ilə ölkədə böhrana son qoyulduğu, böyük risklərə baxmayaraq Heydər Əliyevin xalqın qurtuluşu missiyasını cəsarətlə öz üzərinə götürdü. Bununla da ölkədə davam edən gərginlik və qarşıdurmanın aradan qalxdığı, Respublikanın vətəndaş müharibəsi və parçalanma təhlükəsindən xilas olunduğu xatırladılıb. 15 iyundan başlayan zəfər tarixinin 44 günlük vətən müharibəsində qazanılan Qarabağ qələbəsi ilə nəticələndiyi və Heydər Əliyev siyasətinin uğurla davam etdirildiyindən bəhs edilib. Kəlbəcər rayon ictimaiyyəti də Milli Qurtuluş Gününü bayram eləyib. 1993-cü ilin iyununda xalqın təkid və tələbi ilə Ulu Öndər Heydər Əliyevin Azərbaycanda ikinci dəfə siyasi hakimiyyətə gəlməsi tənəzzülə uğrayan, ağır vəziyyətdə olan ölkənin xilası oldu. Müdrikliyi və fədakarlığı sayəsində müstəqilliyi itirmək təhlükəsinin qarşısını alan dahi şəxsiyyət, dövlət quruculuğu, qanunvericilik bazasının təkmilləşdirilməsi, konstitusiyanın qəbul edilməsi, ordu quruculuğu, neft strategiyası, iqtisadiyyatın inkişafı kimi uğurlara imza attı. Ulu Öndərin siyasəti ilə gedən ölkəmizin hər tərəfli güclənməsi vətən müharibəsi zamanı düşmən üzərində parlaq qələbənin qazanılması ilə nəticələndi. Tədbirdə Milli Qurtuluş Gününə həsr edilən film də nümayiş etdirilib. Azərbaycanın imzası bütün dünya dövlətlərinə tanınır. Bugün regionda Azərbaycanın razılığı olmadan, icazəsi olmadan heç bir layihələr həyata keçmir. Yəni biz də bugün bizə verilən bu qorunan bu müstəqilliyi, bizə hansı çətinliklərlə, hansı əziyyətlərlə qurulan bu dövlətçiliyi, bu ulu öndərimizin bizə əmanətdir, bu dövləti göz bəbəyimiz kimi qormaqdır. Çünki biz tarixə baxanda çətinlikləri görmüşük. Hər bir biz xoşbəxt xalqıq ki, bizim milli liderimiz var, ulu öndərimiz var. Xalq o zaman xoşbəxtdir, onun lideri var. Bugün də xoşbəxtdir ki, onun siyasi varisi, möhtərəm prezidentimiz Azərbaycanı daha yüksək zirvələrə aparır. 15 iyun Milli Qurtuluş Günü münasibətilə Gəncə Şəhər Gənclər və İdman Baş İdarəsinin və 2 sayılı Gəncə Regional Asan Xidmət Mərkəzinin birgə təşkilatçılığı ilə gənclərlə dəyirmi masa keçirilib. Tədbirdə adı çəkilən idarələrin rəhbərliyi ilə yanaşı dini qurumlarla iş üzrə Dövlət Komitəsinin Gəncə Bölgəsi üzrə şöbəsinin rəsmiləri eləcə də tarixçilər iştirak ediblər. Milli Qurtuluş Günündən danışanlar bu tarixdə ümummilli liderimiz Heydər Əliyevin hakimiyyətə qayıdışı ilə Azərbaycanda o zaman hökm sürən ictimai siyasi böhrana son qoyulduğunu, ölkəmizdə dövlət quruculuğunu, sosial-iqtisadi inkişafın təməli prinsiplərinin formalaşdığını diqqətə çatdırıblar.
Qələbəmizlə bitən Qarabağ zəfərinin əsasının da məhz 1993-cü il 15 iyunda qoyulduğu vurğulanıb. Yeni Azərbaycan Partiyası Gəncə Şəhər Təşkilatı ilə Gəncə Şəhər Ağsaqqallar Şurası Azərbaycanın taleyini dəyişən Milli Qurtuluş Gününə həsr edilən dəyirmi masa təşkil ediblər. Çıxışlarda ümumili lider Heydər Əliyevin mənalı ömür yolu, zəngin, çox şaxəli fəaliyyəti, xalqımızın taleyində dövlətçiliyimizin qorunması və inkişafında əvəzsiz xidmətlərindən bəhs edilib. Öz mənalı, zəngin ömrünü bütövlükdə xalqına, dövlətinə həsr eləyən dahi şəxsiyyətin xilaskarlıq missiyasını öhdəsinə götürməsindən danışılıb. Ümumili liderin layiqli davamçısı Müzəffər Ali Başkomandan İlham Əliyevin yüksək sərkərdəlik məharəti və dəmir iradəsi ilə qazanılan şanlı Qarabağ zəfərinin məhz bu siyasətin məntiqi nəticəsi olduğu xüsusi vurğulanıb. Elə bir devir gəlmişdi ki, artıq respublikamız parçalanmaq dərəcəsinə gəlib çatmışdı. Elə bir devr gəlmişdi ki, ölkə dağılırdı. Ona görə də xalq vaxtında ayıldı, vaxtında qərar verdi. Respublikamıza ulu öndərimiz gəldi və hamımızın da gördüyümüz kimi bu neçə il ərzində onun qoyduğu özünün davamçısı İlham Əliyev prezidentimiz onun qoyduğu vəsiyyətlərlə gedərək, irəli apararaq respublikamızı inkişaf səviyyəsinə çatdırdı. Azərbaycan Dövlət Aqrar Universitetində də 15 iyun tarixinin əhəmiyyətindən danışılıb. Milli Qurtuluş Gününə həsr olunan tədbirdə rektor İbrahim Cəfərov ümumili lider Heydər Əliyevin 1993-cü il iyunun 15-də Azərbaycanda hakimiyyətə qayıdışının dövlətçilik tariximizin şanlı səhifələrindən olduğuna diqqət çəkib. Ulu öndərin Azərbaycan xalqının tarixində əvəzsiz xidmətlərindən bəhs edilib. Heydər Əliyev siyasətinin uğurla davam etdirildiyi vurğulanıb. Vətən müharibəsində qazanılan zəfərin məhz 1993 Cil iyunun 15-dən etibarən Azərbaycan naminə, ölkəmizin inkişafı və Azərbaycanın bütövlüyü uğrunda aparılan mübarizənin hərbi siyasi yekunu olduğu vurğulanıb. Milli Qurtuluş Gününə həsr olunan video çarx da nümayiş etdirilib.